Bu ay Ermənistan silahlı qüvvələrinin təxribatı nəticəsində şəhid olmuş Azərbaycan hərbiçilərinin banklara olan bütün növ kredit öhdəlikləri və onlara hesablanmış faizlər tam silinib. Bu barədə Azərbaycan Banklar Assosiasiyası İctimai Birliyi məlumat yayıb. Məlumata görə bu məsələ qurumun rəyasət heyətinin sentyabrın 16-sında keçirilmiş geniş tərkibdəki iclasında müzakirə edilib. İclasda borcların silinməsi məsələsi yekdilliklə qəbul olunub. ABA üzvləri bir daha Azərbaycan Bank icmasının hər zaman olduğu kimi prezidentin tapşırıqlarını və Azərbaycan Mərkəzi Bankının tövsiyələrini rəhbər tutaraq şəhid ailələri və qazilərimizə eləcə də vətənimizin düşməndən azad edilməsində iştirak edən hərbiçilərimizə münasibətdə həssaslıq nümayiş etdirməyə davam edəcəklərini, işğaldan azad edilmiş torpaqlarımızda müasir bank maliyyə infrastrukturunun qurulmasında bütün resursları ilə birlikdə iştirak etməyə hazır olduqlarını bildiriblər. ABA 1990-cı ildə kommersiya bankları təsis edib. Əsas məqsəd üzv təşkilatları təmsil etmək, onların müxtəlif növ işgüzar xidmətlərinə olan ehtiyacının ödənilməsinə dəstək göstərmək və fəaliyyətlərinə əlaqələndirməkdən ibarətdir. Hazırda 26 bank və 5 qeyri-bank təşkilatı ABA-nın üzvüdür.